Bugün Sabunçu rayon məhkəməsində Gəncə işi ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Məhkəməyə hakim Xəqani Səmədov sədrlik edib. Lakin məhkəmə növbəti dəfə təxirə salınıb, səbəb isə müdafiə tərəfinin hazırlıqsız olması olub. Vəkillər hakimdən 2 həftə vaxt istəsə də, hakim onlara sabaha, yəni avqustun 23-ü saat 11-ə kimi vaxt verib. Məhkəməmiz təxirə salıldı. Allah qoysa sabahları məhkəməmiz davam edəcək. Niyə təxirə salınır? Vallahi etiraz elədilər vəkillər ona görə. Sabah inşallah yaxşı olar. Vəkillər niyə etiraz elədilər? Nə ilə bağlı? Vallahi nə bilim, vəsait qaldırdılar ki, nəsə nəyinəsə razılaşmadılar. Nəsə razılaşmadılar ona görə. Yaxşı olar inşallah. Övladlarınız yenə mi qandalda gətirilmişdir? Hə, qandalda idilər. Yaxşı olar. Vəziyyətləri? Qandalda olan uşaq, çərdöz olan uşaq nətər olar? Nə bilim, indi bizim də hakimiyyət bəlkə yaxşı oldu, nə deyim, qadan alıb. Çünki məhkəməmiz qaldı sabah saat 11-ə. Vəkillər razılaşmadı ki, biz hazır deyilik, uşaqları müdafiə eləməyik. Ona görə də təxirə salındı. Həmin vəkillər dövlət tərəfindən təyin olunan vəkillər, yoxsa özünüz tutduğunuz? Dövlət tərəfindən də var, özlərdə valideynlər tutanına da var. Daha çox hansılar hazır deyirlər məhkəmə prosesinə? Elə şeydən verilənlərdən də. Dövlət tərəfindən? Dövlət tərəfindən də, şeydən də. Valideynlər tutanlardan da. Ha, hazır deyildi hazır, də? Dedi, hazır deyilik. Nə qədər müddət istədilər? Onlar 2 həftə müddət istədilər. Hakim də səhər saat 11-ə qoydu. Ümumiyyətlə, prokuror nə qədər iş istəyib sizin övladlarınızın həbs cəzası? Mənim oğluna 9 il. 9 il. Məmmədov Elşad. Heç bir günahı da yoxdur. Heç bir çəkilişi də, telefon söhbəti, telefonu tərkəmiz heç nə yoxdur. Heç bir şey yoxdur. Məmmədov Elşadın müdafiə eləyən vəkil. İlqar. İlqar. Vəkil, hə. İlqar soyadı. Soyadını bilmirəm. Nə dedi? Necə müdafiə elədi? Nə dedi? O da dedi ki, bunun günahsız olduğu sübuta yetirilsin. Sübuta yetirilməyib. Öz vicdanınızla, əlinizi qoyun vicdanınızın üstünə, bu uşağın günahsız olduğunu sübut eləyin, bəraət verin. Mən bəraət istəyirəm. Ümumiyyətlə, siz valideynlər məhkəmə prosesinin keçirilməsinə razısınız mı? Ədalətli keçirilməsinə inanırsınız mı? Hələ yox, hələ yox. Mənim uşağıma nə vaxtı bəraət verəcək, onda biləcəm ki, düzgün baxılmayacaq. Və bəraət verilməyənə qədər aksiyalar davam edir. Deyil, bəli, eləyəcək. Dayanmadan gedəcəyik. Uşağımızı azad edəyənə qədər biz davam eləyəcəyik. Biz dayanmayacaq.